neçə yaşından yazmağa başlamısınız? Bu hardasa 14-15 yaşına təsadüf edir də, 14-15 yaşından yazmağa başlamışam. Özümdə meyxanayı kəşf eləmişəm, meyxana demək istedadını kəşf eləmişəm. Bəs ictimai şəkildə meyxana deməyə nə vaxtdan yəni? İctimai şəkildə professional meyxana deməyə mənə başlayıb hardasa 18-19 yaşlarından. Mən belə bir sual vermək istəyirəm. Buyurun. Deməli, Pelşən Binəqədidir. Bəli. Tutaq ki, Binəqədi olmasaydı, yaşadığınız yer nisbətən uzaq bir bölgə olsaydı, Ucqar Dağkən, yenə də sizdə bu asıllıq yarana bilərmi? Yoxsa sizi də bu asıllığa və yaxud dediniz ətraf mühit, sizi də bu asıllığa ətraf mühit cəlb edir? Binəqədi bağlar etdi, Binəqədi. Yox, Binəqədi yaxşı toxundunuz bu temaya. Mən bir söz deyim sizə. O vaxt mənim 50 yaşım var. Mən hardasa 32-33 ildir meyxana deyirəm də. İndi müəyyən illərimi zindan alsa da, müəyyən illərimdə hardasa problemlərdə olsam da, yəni mən harda oluram olum, mən bu sənətimi tərk etməmişəm, özümlə yaşadmışam. Mən məsəl üçün dəmir barmaqlıqlar arxasında olanda da oranın rəhbərləri, zatları hamısı bilib ki, mən meyxanaçıyam. Mən orada tədbirlər olub, mən iştirak eləmişəm, orada konsertlər gəlib, ya konsertlər təşkil eləmişik. Mən harda oluram olum, fərqi yoxdur. Mən bu sənətimi davam elətdirmişəm. Bu öz yerində. Bayırda da olanda, el şənliklərində, tədbirlərdə, dostların məclislərində, ad günlərində filan pəsməkan. Bu məndə var, bu fitrəndir. Bunu Allah verib mənə. Mən mühitimdən, olduğum yerdən asılı olmayaraq, bu məndə yaşayır. Və qəbr evinəcəm, bu məndə gedəcək. Bunu Allah verib, Allah verib. Qaldı ki, Binəqədi söhbətinə. O vaxt meyxana deyənlər az idi. Mən üçün söhbət edirəm 91, 92, 93-cü ilin. Rəhmətli Elçin var idi Məşdağadan, Məşəd Baba idi. Sonra Vahid Qədim idi, Mehman Əhmədli idi, Elçin Alatava idi. O vaxt heç nə Aydın var idi, nə Namiq Qaraçuxurlu var idi. Yəni ortada onlar körpə idilər. Yəni bunlar indi parıldayanların heç biri yox idi. Belə deyək də, rəhmətli Bayramgil, Ağasəlim, Molla Məmməd, Namiq Məna, bunlar, bu mühit var idi o vaxt. Azərbaycana toplasaydım bir 30 dənə meyxana deyən var idi. Üzdə, yəni meyxana deyən, yəni belə demirəm. Tahir Rəvani, Nizami Rəmsi filan, Allah rəhmət etsin bunlar. O vaxt yəni sosial şəbəkələr də belə deyirdi. Axı mobil telefon yox idi, bir şey yox idi, ev telefonları var idi. Bir də ki, meyxanaçılar necə görüşürdü? Məsəl üçün Bakının kəndləri, 32 dənə kəndi var. Bilirdik ki, filan kəsin oğlunun toyudur. Bir-birimizlə biz həmişə görüşdüyümüz yerlər olurdu çayxanalarda. Orada meyxana deyildik zaman-zaman, meynasıda olsun. Belə tanıyırdıq bir-birimizi. Bu kimdir? Bu Əhmədlidən Mehmandır. Bu kimdir? Məsələn, bu filan kəsdir. Elə. Mən də gəlib ora çıxanda mənə də təqdim elədilər ki, Eyşəndir Binəqədi. Məsələn, Eyşən Xəzər var, Hacımız Allah canlı. O Xəzərin yanında qalırdı onda. Nə Eyşən? Xəzər də Xəzər, Eyşən Xəzər. Yəni siz o ləqəbi verdilər. Ləqəb ki, nə Eyşən gillə gələcək, nə Eyşən Binəqədi, nə Eyşən Binəqədi, nə Eyşən Binəqədi, elə qaldım Binəqədi, Eyşən Binəqədi. Yəni bu belə yarandı. Belə oldu. Bəs məhbəs həyatınız necə oldu? Neçə məhbəs həyat yaşadınız? Məhbəs həyatını mən yaşadığım cavanlığımın səhvinin ucbatından 17 il. 17 il? O necə bir səhv idi ki, ona görə siz 17 ilinizi verdiniz? Oldu da, gəlin ona qayıdım ya. Ötəyə keçək onun üstündən, başqa suallarınız varsa. Yəni, xalqdan gizli olmadığına görə mən sizə dedim, yəni 17 il. Bu ki, qaldı nəyə görə, nədir, o qalsın da, olar. Bəs sizin həyatınızda o necə rol oynadı məhbəs həyatı? Nə barədən? Yəni məsələn, məhbəsdə siz dediniz ki, tədbirlərə gedirdiniz, tanınırdınız. Yox, mən sadəcə olaraq siz mənə sual verdiyinizə görə dedim. O məhbəs həyatı? Çox, islah eləməsəydim, mən təzədən orada olardım ki. İslah eləməsəydim, mən təzədən orada olardım. Əlbəttə elədim. Bunda bir qədər mövzunu dəyişək. Buyurun. Sizcə meyxananın əvvəlki dadı duzu qalıbmı? Əvvəlki dadı duzu yox. Nədir sizi qane? Çünki əvvəlki meyxana tamam başqa idi. Əvvəlki meyxanaçılar tamam başqa idi. Demirəm, indi də maşallah olsun meyxana deyənlərin Allah canını sağ eləsin. Biraz elə bir meyxananı başqalaşdırırlar. Cəmiyyətə xoşdursa, əlat da, yaxşıdır. Müvəffəqiyyətlər arzu edirəm hər birinə. Amma sadəcə olaraq əvvəlki dadı duzu yox. Əvvəlki dadı duz başqa. Konkret olaraq sizi qane eləməyən nədir? Tutaq ki,
biri meyxananı hansısa bir nəyləsə sintez edir, bir mahnı ilə, biri var. Sizi qane eləməyən nədir? Yox, onlar hamısı qalsın öz yerində. Onlar şəhiddə müasir zamanı da ola bilər ki, nəyəsə sintez eləyərsən. Sadəcə olaraq, yəni bir balaca böyük, kiçik söhbəti var ki, biz məsəl üçün 20 yaşımızda meyxana deyəndə, 19-18 yaşımızda, 22-23 yaşında meyxana deyəndə bizdən böyüklər gəlirdi, məsələn, Molla Məmməd, Ağasəlim, Nizami, Filankez, Bayram, bunlar bizdən böyük idilər, ustad idilər. Biz otururduq, gözləyirdik, biz işarə gözləyirdik ki, onlar bizə işarə eləsinlər, biz də deyək. İndi özlərindən böyük imkan vermirlər bunlar, sözlərin kəsirlər, subordinasiyanı pozurlar. Bir-birlərinə hörmət eləmirlər, böyük-kiçik söhbəti bir balaca, hamısında yoxdur. Yəqin, yəni cəmiyyətdə var ki, meyxanada da var. Ən birinci ədəb ərkandır, ən birinci insana deyirlər ki, Məşəd Babaya deyirlər ki, filankəs necə meyxana deyir. Deyir, meyxananı sən də deyirsən, mən də deyirəm. Məndən soruş necə oğlandır, qabiliyyəti var, qanacağı var, yoxsa yox. Deyir, meyxananı ikimiz də deyirik də. Məndən onu soruş ki, nə? Bu meyxana deyir, məsəl üçün, bu dəqiqə cəmiyyətin içindəyəm də mən soruşanda ki, şair, falan kəsdən zəhləm gedir. Məsələn, baxıram ki, eyni meyxanaçıya 50 nəfər eyni fikri deyir onun haqqında. Mən də görürəm, axı, düz deyirlər. İndi mən də qayıdıram ki, nəyə görə deyirsən, istəyirəm onun fikrini soruşum. Deyir ki, biraz belə sadə deyil, biraz tirpaş deyil, biraz böyüksü yeri bilən deyil. Bax, görürsən hardan başlayır. Ona görə də istəyir meyxanaçı, istəyir hər hansısa bir sənətin sahibi olursan, o günə birinci sənə qabiliyyətin, qanacağın olmalı. Qabiliyyəti, qanacağı olmayanı, o Əliağa Vahidin bir dənə qəzəli var, deyir, İlqarı gözəl olmayanı istəməz aşiq, İlqarı gözəl olduğu üçün onu sevdim. İlqar da ədəb-ərkan deməkdir. İlqar əxlaqın ən yüksək səviyyəsidir. Deyir, əgər onun əxlaqı olmasaydı, heç onun gözəlliyi də mənə lazımdır. İndi meyxanaçının qabiliyyəti, qanacağı, mərifəti, oturuşu, duruşuğu olmasa, onun meyxanası kimə lazımdır ki? İnsan birinci oturuşun, duruşuğunu bilməlidir, qanacağı qabiliyyəti olmalıdır. Məclisə girəndə, çıxanda, böyük, kiçik, salam, kalam. Ondan sonra təqdim eləməlidir, öz Allah Teala ona verdiyi istedaddan istifadə edib təqdim eləməlidir ki, mən bunu da bacarım, ha. Bu da var məndə, bu da var məndə. Onlar ikisi vəhdət daşımayanda ortalıqda problem yaranır. Yəni birinci insan kimi, insan olaraq. Bəli, bəli. Birinci insan olmağa, qabiliyyət, qanacaq sahibi olmaq lazımdır. Sonra sənətini nümayiş elətdir ki, xalq səni bir daha sevsin. Sizcə meyxanadakı bu ənənəvi düzənin pozulması mı ona səbəb oldu ki, bugün cəmiyyətimizdə elə meyxananın özünə də bir qədər mənfi münasibət var? Bir söz necədir? Allah üçün canımızı sağ eləsin. Ümumiyyətlə meyxana sferası iki hissəyə bölünür. Bir tənqid, bir tərif. Şairlərdə də bu belədir. Tənqid və tərif. Sən hər hansısa bir el şənliklərinə gəlirsən, toy məclislərinə gəlirsənsə, sən kiminsə şad gününə gəlirsən, sən orada tərif eləməlisən. Çünki sən şadlığa gəlmirsən. Yox, əgər sən qıraqdasansa, əgər söhbət sırf, məsəl üçün, ictimai meyxanadan gedirsə, sən orada tənqid eləməlisən. Meyxanaçının əslində tənqidçi olmalıdır. Bir gün əgər o tənqid yoxdursa, təhqir yox, tənqid. Bir gün əgər meyxanaçılarda tənqid yoxdursa, hər hansısa bir mövzularda da, yəni ictimai mövzularda tənqid yoxdursa, o meyxanaçı deməli, yəni öz mənafeyini güdür və Allah Teala ona verdiyi o vergidən, təbdən öz mənafeyi üçün istifadə edir. Fikrim çatır, nə demək istəyirəm? Yəni ki, bu da ki, meyxana demək deyil də, yəni meyxana tamam başqa şey. Bəs ictimai mühitdə söyüş meyxanasına necə baxırsınız? Pis, çox pis. Mən dəfələrlə olub ki, yəni öz mühitimiz olub, 5 nəfər, 6 nəfər bir balaca etikadan kənar qafiyə açılıb ki, meyxana deyək, mən oturmuşam qıraqda, demişəm, mən demirəm. Söyüşlə meyxana xoşlamamışam. Hörmətini itirib. Ola bilər, müəyyən sferalardan bu da mümkündür, ola bilər. Çünki mən heç vaxt, mən pis baxmışam ona həmişə, özüm də heç vaxt söyüşlə meyxananı xoşlamamışam. Hətta deyirəm, yəni belə müəyyən dairələrdə də özümüz üçün oturmuşuq xəlvətdə ki, yəni bir dənə belə yoxlayaq özümüzü, deyiblər belə bir qafiyə açılıb, demişəm, yox, mən demirəm. Mən çəkilib dayanmışam qıraqda ki, ona görə yox ki, mən düşərəm, yəni haradasa həmən bunlar kimi yadda qalaram, amma ona görə ki, mən mənəviyyatım buna yol vermir. İstəməmişəm, mənim acığım gəlib, səhləm gəlib. Həm də bunu bəyənilməz, qəbul edilməz hiss eləmişəm, bilmişəm, başa düşmüşəm.
Yəqin dediyiniz bu səbəblərdən meyxana o gənc nəslə, yeniyetmələrə pis şeylər, neqativ şeylər aşılayan bir sahə kimi artıq qəbul olunur. 100%, 100%. Böyük təsiri var onun. Böyük təsiri var. 100%. Bir də bir sual da verim. Əslində bizim bu çəkilişin mahiyyəti sırf maarifçilikdir. Burada da fikirlər səsləndiririk bu istiqamətdə. Bugün hər halda bizim əsas hədəfimiz yeniyetmə və gənclərdir. Bir meyxanaçı, bir şair kimi uzun müddət o mühitdə olmusunuz, belə deyək, ətrafınızda narkotik istifadə edənlər də olub, alkoqol istifadə edənlər də olub. Onun zərərləri haqqında, onun mənfi fəsadları haqqında nə deyə bilərdiniz bizim yeniyetmə gənclərimizə? Yəni siz ümumiyyətlə ictimaiyyətdən danışırsınız, yoxsa meyxanaçı gənclərdən danışırsınız? Mən onların hər birinə yəni sağlam həyat arzulayıram bütün gənclərə. Onların hər biri bizim xalqımızın balalarıdır, övladlarıdır. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin ki, bu günləri onların hesabına, onların sayəsində yəni bizim torpaqlarımız azaddır. Allah dövlətimizi qorusun. Yəni mən bir dənə onu deyə bilərəm ki, bizim gənclər hər bir şeyin fərqi yoxdur. İstəyir meyxana, istəyir hər hansısa sahə, hər bir şeyin yaxşı tərəfini götürsünlər, yaxşı istiqamətdə yəni təfəkkür eləsinlər ki, ola bilər də indi gəncdir, meyxananı xoşlayır. Meyxana, filan kes, filan meyxanası, yəni o filan meyxanası da aləmi qatırır bir-birinə. Elə meyxana deyir ki, məsələn, negativ ötürür da bu indiki gənclərə. O da onunla, yəni o aşılayır onu, həmən o fikirlə də böyüyür. Yəni belə şeylər olmasın da, meyxana sevərlər də olsun, nüşün olmasın. Bütün nə qədər sənət varsa, nə qədər sənətçi varsa, istəyir müğənni, istəyir meyxanaçı, mənim gənclərə məsləhətim, sözcüyəm odur ki, o sənətindən asılı olmayaraq, yaxşı tərəfini aşılasınlar, yaxşı tərəfini götürsünlər, pis tərəfini yox. Siz 6 ay müalicə prosesi keçmişsiniz, sonradan tək qalmışsınız. Tək qalmağın da hər halda səbəbi nədir? Burada sosial-iqtisadi səbəblər də var. Mən bayaq dedim axı, mənim günah ən çox mənim özümdə olub, çünki qruplara getməmək, yəni anonim qardaşlarla əlaqəni kəsmək, yəni bunların hamısının böyük təsiri var. Mən o demək deyir ki, 6 ay oldun, səni ötürdülər, nəsə, sən başa düşdün, çıxdın, nə olsun, çıxdın. Sən qruplara getmirsən, sən əlaqə saxlamırsan, sən məsələn, müalicə aldığın reabilitasiya ilə və qeyri-reabilitasiya ilə əlaqə saxlamırsan, konsultantlarla zəngləşmirsən, danışmırsan, sən sponsor tutmursan, bunların hamısı şərtdir. Sən bunları eləmədiyəcə əlbəttə ki, uçuruma gedəcəksən, sən 2 il qal burada. Nə fərqi var? Bunlar sizin üçün vacib şərtlərdir. 100%. Tək mənim üçün yox, bütün asıllara vacib. Asıllar üçün söhbət ondan gedir. Bax, bu səhvlərdən belə də nəticə çıxarmaq üçün, daha doğrusu bir növ yenidən bir sağlam həyat yaşamaq üçün nə kimi planlarınız var? Allahın köməkliyi ilə inşallah, mən bayaqlar dedim də, Allah Rəşad qardaşımıza can sağlığı versin. Başda Rəşad qardaşımız olmaqla bizim burada qəşəng, gözəl konsultantlarımız var. Bayaq dedim, bir də vurğulayım, Fuad qardaşımız, Valey qardaşımız, Bayram qardaşımız və maşallah olsun, burada volontyor heyəti var ki, şükür Allaha. Demək olar ki, yəni bu qaydada getsələr, yəni konsultantların sözü ilə, yəni rəhbərin sözü ilə bu qaydada getsələr, onlar ömür boyu ayıq qala bilərlər inşallah. Mən də Allahın köməkliyi ilə çalışıram ki, onların dedikləri ilə oturum, durum və onlarla əlaqəni kəsməyim. Dalını da ki, inşallah Allahın köməkliyi ilə gələcək göstərər. Sağ olun. Aydındır, uğurlar sizə. Çox sağ olun, təşəkkür edirəm sizə də. Allah ömür versin, çox şad oldum. Var olasın. İnşallah sizi bundan sonra sağlam həyatda görərik. İnşallah, Allah köməyiniz olsun. Cəm asıllar.